mən sizə informasiyanın kodlaşdırılmasından bir neçə sual tipini izah edəcəm. Bu sual tiplərindən sürət məsələləridir, printer məsələləridir, skaner məsələləridir. Zaten printer ilə skaner məsələləri eyni tip məsələlərdir. Yəni orada printer ilə skanerin yazılmasının məsələnin geçişatının elə fərqi yoxdur. Aydın oldu. Bir Word açaq. Word-də mən qeydlər aparacağam. Həmin qeydləri verəcəm sizə. Deməli, skaner və sürət məsələləri. Belə bir şey qeyd eləyək. Bunu elə düzəldək ki, shrift elə olsun ki, görə bilsin hamı. Birinci sürət izah edeyim də. Sürət məsələləri. Sürət məsələləri. Bunu saraldaq ki, yaxşı görsənsin. Bunu dartaq bura. Bunu dartaq bura. Bu formada. Deməli, ilk öncə biz sürət məsələləri haqqında danışacağız. Bunu saxladım, nəsə qeyd olanda burada qeyd aparmaq üçün. Məsələn, birinci suala baxalım. Sürət məsələləri qorxu deyil, qorxulu deyil, qorxmayın. Yəni, bu tip məsələlərdə biz, belə deyimsə, tənasib quracaq. Aydın oldu. Ümumiyyətlə, biz orta məktəbdən bu sürət məsələləri haqqında anlaşımız var. Anlaşımız var. Məsələn, riyaziyyatda sürət məsələsi haqqında anlaşımız var. Necədir? Məsələn, deyir ki, tutaq ki, maşın, məsələn, deyirəm, 5 kilometr bölünsün saatla gedir. Məsələn, belə məsələlər var orta məktəbdə, ümumiyyətlə, real həyatda da. Yəni, bu yazılışın mənası o deməkdir. Yəni, maşın 1 saat ərzində 5 kilometr yol gedir. Və bunun yazışı budur. Eyni ilə onun kimi də 5 megabayt bölünsün saniyə yazılışında məna odur ki, 1 saniyə ərzində 5 megabayt informasiya ötürülür. Aydın oldu. Yəni, 5 megabayt bölünsün saniyənin yazılışının mənası, bax budur ki, 1 saniyə ərzində 5 megabayt məlumat ötürülür. Və sonra bizə deyir ki, 40 megabaytlıq informasiyanı göndərmək üçün bizə nə qədər vaxt lazımdır? Çox sadə. Gəlib bura yazırıq ki, bəs 40 megabayt informasiyanı göndərmək üçün nə qədər vaxt lazımdır? X qədər. Aydın oldu. Və bildiyimiz bu tənasubu həll edirik. Bu tənasubu həll etmək üçün eynəmək lazımdır. Buradan X nəyə bərabər? X bərabər 40 bölünsün 5-ə. O da neçə eləyəcək? O da eləyəcək 8 saniyə. Niyə? Çünki 1 saniyə 5 megabayt göndərilirsə, 40 megabayt informasiya göndərmək üçün 40-ı bölürəm 5-ə, eləyəcək 8 və cavab eləyəcək B bəndi. Baxaq 210-cu suala. Eyni ilə bu tip sualdır. Yəni, yenə də burada 1 saniyə ərzində, deməli, 12 megabayt informasiya göndərilirsə, bizə deyir ki, 48 megabayt informasiya, bax, 48 megabayt informasiya nə qədər vaxta göndərilir? X qədər vaxta. Aydın oldu. Buradan X nəyə bərabərdir? 48-i 12-yə böləndə eləyəcək 4 və cavab eləyəcək burada D bəndir. Məsələn, biraz da maraqlı etmək üçün, bax, fikir verin, biraz da maraqlı etmək üçün bura qatqı qatırıq və bura fikir verin, arxiv əlavə etmişəm. Arxiv tipin bu məsələnin içərisinə əlavə etmişəm. Biz bilirik ki, informasiyanın arxivləşdirilməsi dedikdə onun həcminin azalması nəzərdə tutulur. Aydın oldu. Bu məsəl üçün. Deməli, sürət nədir? 1 saniyədə 4 megabayt. Bunu yazıram, qalır burada. Hələ ki, bundan işimiz yoxdur. Olan şəbəkədə 40 megabaytlıq məlumatı 20% arxivləşdirib göndərirlər. Məlumatı birinci 20% arxivləşdirirlər, ondan sonra göndərirlər. Yəni, bax, burada nə eləyəcək? Bunu izah edeyim sizə. Yəni, birinci hesablayacağım şey nədir? 40 çıxılsın, 40 vurulsun 20%. Bunun mənasını bilirik də. Yəni, informasiyanın arxivləşdirilməsi həcmin azalması deməkdir. 40 çıxılsın, 40 olsun 20%. O da bərabər. 40-dan çıxıram. 40-ın 20% neçə eləyir? 8 eləyir. Yerdə nə qalır? Yerdə qalır 32 megabayt. Aydın oldu. İndi baxın, 1 saniyəyə nə qədər göndərilir? Bax, yazıram bura. Yazıram ki, 1 saniyəyə 4 megabayt göndərilirsə, 32 megabaytlıq informasiya nə qədər vaxta göndərilir? X qədər vaxta. Buradan X nəyə bərabər? X bərabərdir 8-ə. Aydın oldu. Və cavab nə elədi? Cavab elədi B bəndi. Mən öz test bankımda bir tip misaldan 2-3-dən vermişəm ki, daha yaxşı yadda qalsın
daha yaxşı öyrənilə bilsin. Bax, eyni tip misal, bax, aşağıda da var. Yenə izah edirəm. Nə verir bu da bizə? Deyir ki, sürəti 2 megabayt bölünsün saniyə olan, yəni 1 saniyə ərzində 2 megabayt informasiya göndərir. O ki, bu aydın oldu. 60 megabaytlıq informasiya, 60 megabaytlıq informasiya 40% arxivləşdirilir. Yəni 60 çıxılsın, 60 vurulsun 40%. Bu da bərabərdir. 60-dan çıxıram nəyi? 60-ın 40%-ni 64-ə vuranda eləyəcək 24. Düzdürmü? Yerdə nə qalacaq? Yerdə qalacaq 36 megabayt. Aydın oldu? İndi baxın. Deməli, 1 saniyəyə 1 saniyəyə 2 megabayt informasiya göndərilirsə, bu 36 megabayt informasiya nə qədər vaxta göndərilir? X qədər vaxta. Buradan X nəyə bərabərdir? 36-nı 2-yə böləndə eləyəcək 18 və cavab eləyəcək 18 saniyə və cavab eləyəcək Y bəndə. 210 deməli, 13-cü sual. Buna baxaq. Gəl izah etdik. Deməli, bu yazdığımız yuxarıdakının cavabı, yuxarıdakının sahadır. Bunu qoyaq yuxarı bu formada. Və gələk 212 zahidə. İndi bura fikir versək, görürük ki, yuxarıda arxivləşdirməkdir. Yəni həcmin azalması. Amma burada artıq deyir ki, məlumat 10% artırılıb. Yəni, göndərməmişdən öncə 10% artırılıb. Görün, necə hesablayırlar? 90 üstə gəlinsin, 90 vurulsun, 10%. Aydın oldu, bu da bərabərdir. 90-ın 10%-i 1.9 eləyir də bu. Yəni, çox sadə hesablardır. Buna vaxt öldürməyə ehtiyac yoxdur. 90 üstə gəlsin 9, bərabərdir. 99 nə? 99 megabayt. Aydın oldu. İndi baxın, sürət 3 megabayt bölünsün saniyədir. Yəni, 1 saniyə ərzində 3 megabayt informasiya göndərilirsə, bəs bu 99 megabayt informasiya nə qədər vaxta göndərilər? X qədər vaxta. Burdan X nəyə bərabərdir? 99-u bölürük 3-ə, neçə eləyir? Eləyir 33 saniyə. Və cavab eləyir nə bəndi? 213-də cavab eləyir C bəndi. Digər məsələlər də 214-də falan hamısı eyni tip məsələlərdir. Mən çalışacağım müxtəlif tiplərdən minimum 2 dənəsini izah eləyim. Yəni, məsələn, bunlar sadədir, bu sadə tiplərdir. Digər də həmçinin. Printer məsələləri. İndi başlayaq printer məsələlərinə baxmağa. Görək printer məsələləri nədir? Bunları eləyək sol tərəfə. Buradan özümüzü biz yerə ayıq. Bu printer məsələlərində, məsələn, birini oxuyaq. Deməli, printerin sürəti 2 kilobayt bölünsün saniyədir. 20 səhifə, 16 sətir. Və 32 simvoldan ibarət olan kitabı çap etmək üçün neçə saniyə vaxt lazımdır? Bura fikir verək. Diqqət eləyək bura. Deməli, biz kitabın həcmini tapmaq bilirik də. Səhifə vurulsun sətir, vurulsun simvolların sayı. Yəni, 20 səhifə vurulsun 16 sətir, vurulsun 32 simvol. Aydın oldu. Bu da bərabərdir. Deməli, burada nə alınır? 20 vurulsun 2 üstü 9. Düzdürmü? Bunu biraz da açanda eləyirəm 10 vurulsun 2 üstü 10. Aydın oldu. Və bunu mən kilobayt ilə çevirəndə bölürəm 2 üstü 10-a. Başa düşdü. Çünki normalda buranda baytdır da. Və bu eləyir 10 kilobayt. Yəni mənim informasiyam elə də 10 kilobayt. Aydın oldu. İndi baxın. Deyir ki, printerin sürəti 2 kilobayt bölünsün saniyədir. Yəni, printer 1 saniyə ərzində 2 kilobayt informasiya göndərirsə, bax, mənim 10 kilobayt informasiyamı nə qədər vaxta göndərir? X qədər vaxta. Buradan X nəyə bərabərdir? Buradan X bərabərdir, onu bölürəm 2-yə. O da bərabər nə eləyir? O da eləyir 5 saniyə. Və cavab nə eləyir? Cavab 216-da eləyir C bəndi. Həmçinin 217-ci sual eyni tip sualdır. Eyni tip sualdır. Baxaq 217-yə. Görək 217-də də. Hesablayaq görək nə verəcək. Deməli, deyir ki, 20 səhifə var kitabda. 20 səhifə vurulsun.
20 səhifə vurulsun. 16 sətir var, vurulsun. 32 simvol var. Bərabərdir. Bunu mən içinin qüvvət kimi yazanda, bu eləyəcək 20 vursun 209, bunu 10 vurulsun 210 şəkildə yazıram. Təbii ki, byte-dir. Və bir şey yadda saxlayayım. Printer kilobayt işləyirsə, bunu avtomatik bölür 210-a və çevirir kilobayta. Bunu kilobayta çevirəndə neçə eləyəcək? Eləyəcək 10 kilobayt. Aydın oldu. İndi baxın. Printer saniyədə 5 kilobayt göndərirsə, təbii ki, bunu göndərməsi nəyə də vaxt lazım olacaq? Onu böləcəm 5-ə, eləyəcək neçə? Eləyəcək 2 saniyə və cavab eləyəcək A bəndi. Biraz çətin versiyalarına baxaq printerin. Deməli, aha, məsələn, 212-ci sual maraqlıdır. 212-ci sual maraqlıdır. Deyir ki, printerin sürəti 4 kilobayt bölünsün saniyədir. Aydın oldu. Hər səhifədə 64 sətir və 32 simvoldan ibarət olarsa, 20 saniyə ərzində neçə səhifə çap etmək olar? Birinci büsü nə edirik? Gəlin birinci bir səhifənin həcmini tapaq. Bir səhifənin həcmi bərabərdir. 64 sətir vurulsun 32 simvol. Bu da eləyir 200-dür 11 byte. Bu da eləyir 2 kilobayt. Deməli, mənim bir səhifəmin həcmi 2 kilobaytdır. Burası aydındır. Baxın, ikinci geçirmiş nə olacaq? Demir 20 saniyə ərzində bu səhifənin neçəsini çap eləmək olar. Gəlin görək bu printer bu sürətlə 20 saniyədə nə qədər informasiya çap eləyəcək? Deməli, 1 saniyə 4 kilobayt çap edirsə, 20 saniyə ərzində 20-ni vururam 4-ə, eləyir nə? Eləyir 80 kilobayt. Deməli, 20 saniyə ərzində 80 kilobayt informasiya çap edir. Aydın oldu? İndi deyir ki, bu 80 kilobaytın içərisində neçədən 2 kilobayt var? Yəni, neçədən səhifə var? Çox sadədir. Üçüncü geçişimizdə də həmin 80-i bölürük 2-yə, neçə eləyəcək? 40 dənə səhifə. Gördün, nə rahat həlli var bunun. Cavab elədi 40 səhifə. D-bənd 218-ci sualda. Yəni, bu printerin, belə deyim də, bir növ çətin versiyalarından biri gedir. Eyni ilə 219-da eyni tip sualdır. Baxın, eyni tip sualdır. Məsəl üçün, 18 sətir var və hər sətirdə 1024 dənə simvol var. Bunu mən kilobayt çörmək üçün böləndə 1024-də eləyəcək 18 kilobayt. Deməli, mənim bir səhifəmin həcmi 18 kilobaytdır. Bir səhifəmin həcmi 18 kilobaytsa, deyir 60 saniyə ərzində bu səhifənin neçəsi çap olunar. Printer 1 saniyədə 6 kilobayt göndərirsə, 60 saniyədə göndərdiyini tapaq, 60-ı vuraq 6-ya, eləsin 360 kilobayt, yəni bu 60 saniyə ərzində 360 kilobayt göndərdi. Deyir bunun içərisində neçədən 18 kilobayt var, yəni neçədən səhifə var? 360 bölürük 18-ə, ixtisar getdi, neçə elədi? 20 dənə səhifə var. Və cavab elədi 219-da A bəndi. Deməli, 220 printerin ən sadə suallarından biridir. Ən sadə suallarından biridir. Niyə görə? Baxaq bura. Printerin sürəti 4 kilobayt bölünsün saniyədir. Hər səhifədə 64 sətir və 32 simvoldan ibarət olmaqla 20 səhifəni çap etmək üçün neçə saniyə vaxt lazım? Aha, bizə deyir ki, 20 səhifəni çap etmək üçün neçə saniyə vaxt lazımdır? Deməli, mənim 20 səhifəm var. Bu səhifənin hər birində 64 sətir var və onların hər birində 32 simvol var. Aydın oldu. Bərabərdir. 64 küsdə 6-dır, 32 küsdə 5-dir. Bu elə də küsdə 11. Və buradan biz 40 kilobayt çıxardırıq. Ki, informasiya həcmi 40 kilobaytdır. Çünki burada 64, 206-dır, bu 205, 211 eləyir. 211-də bir dənə içini vururam 20-yə 40 eləsin. Yerdə qalır 210-da, ixtisar edir, qalır 40 kilobayt. Yenə də 1 saniyə 4 kilobayt informasiya göndərilirsə, bəs bu 40 kilobayt informasiya nə qədər vaxt göndərilir? X qədər vaxtı. Buradan X nəyə bərabər olur? X bərabərdir 10 saniyə. Və cavab eləyir nə bəndi? Cavab eləyir Y bəndi. 220-ci sualda.